Qazaxda mina partlaması nəticəsində bacı-qardaş xəsarət alıb, hadisə rayonun Quşçu Ayrım kəndində qeydə alınıb. Kənd sakinləri 12 yaşlı Cavad Nuriyev və bacısı 14 yaşlı Nuray Nuriyeva təsərrüfatda qoyun otaran zaman yanlarında mina partlayıb. Hər iki şəxs xəstəxanaya yerləşdirilib. Nabat Nuriyevanın vəziyyəti normal olduğu üçün müalicədən sonra evə buraxılıb. Cavad Nuriyev isə əl və üzündən müxtəlif xəsarətlər alıb, vəziyyəti ağır olduğu üçün paytaxtdakı xəstəxanalardan birinə göndərilib. Qız ayağından bir ayağından yaralanıb, o çıxdı buradan. Oğlanın da sirri sifəti bədənindədir, onun da yanıq xəsarəti çoxdur, ona görə baş yapardı. Hadisə qoyun oturanda olubdur.